Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində STV xəbər izləyirsiniz. Bugün yenə dünyadan və ölkədən ən son tibb məlumatları ilə görüşümüzə gəlmişik. Studiyada sizinlə mənəm Günel İbadova. Səhiyyə televiziyasının efirində canlı həkim qəbulu verilişi başlayıb və artıq bu verilişə zəng eləyib həkimlərlə canlı ünsiyyətdə ola bilərsiniz. Hər axşam saat 8-də mütləq Səhiyyə TV-də bu verilişi izləməyi unutmayın. Nəsə bir sualınız varsa zəng edin, soruşun. Səhiyyə televiziyasında yayımlanan Dr. Mehriban Əskərovanın aparıcılığı ilə canlı həkim qəbulu proqramında hər axşam saat 20:00-da vətəndaşların sağlamlıqla bağlı narahatlıqları efirdən cavablandırılır. Dünən verilişin qonağı Azərbaycan Tibb Universitetinin Cərrahiyyə Klinikasının cərrah-oftalmoloqu Leyda Kazımova olub. Həkim paytaxtdan və bölgələrdən gələn canlı zəngləri cavablandırıb. Mən 8 ildir bu uzaq yola maşın sürürəm bu rayonlara. Bu son vaxtı gözüm elə bil yatanda gecə, səhər qalxıram, sirk eləyir, elə bil sulanmış kimi. Onda mənə dedilər kənddəki çayda, bu qara çayı filan yumaq. Elə bir ardasa bir iki aydır ilə yuram, lap daha əməlli başda pisləşdi bir geçirə. Bunu nətər eləyir. Qara çay yalnız içmək üçündür, onu qətli gözünüzü yumaq üçün istifadə etməyin. O əlbəttə ki, kömək etməyəcək, daha çox problemlər yaradacaq. Gözdə ifrazatın ən çox səbəbi ilə bax bu cür çayla yumaqdır. Zəif görən gözlər lokal gözün immunitetini aşağı salır. Və insan artıq belə çirklənmə, bulanıq görməyə də şikayət edir. O gözü ovmaqla onu təmizləmək olmur. Bir dəfə müraciət edib, səbəbini bilib çarə tapmaq lazımdır. Gözün arxasında heç bir xəstəliyə bağlı olmayan problem yoxdursa, sadəcə eynəklə bunu bərpa etmək olur. Canlı zənglərlə bərabər Dr. Leyda Kazımova pasiyentlərin Baku City Hospitalda həkimə sual ver güşəsinə yazılan sualları ətraflı cavablayıb. Verilişin tamamını Səhiyyə Televiziyasının YouTube kanalında izləyə bilərsiniz. Həkim qəbuluna canlı qoşulmaq, həkimə sual ünvanlamaq üçün əlaqə nömrəsi sosial şəbəkələrdə qeyd olunub. Əsəbləşəndə təkcə sinir hüceyrələriniz məhv olmur, həm də bədəninizdə gizlənən hər hansı bir viruslar varsa, o dəqiqə oyanır. Bu barədə STV Xəbərin xüsusi buraxılışında Profesor Atəş Kara danışıb, birlikdə izləyək Profesoru. Stres insanın fiziki və emosional gərginlik vəziyyətidir. Bu hal özünü qan təzyiqinin yüksəlməsi, tənəffüs tezləşməsi, əzələlərdə gərginliyin yaranması kimi əlamətlərdə biruzə verir. Stres nəticəsində orqanizmdəki biokimyəvi reaksiyalar sürətlənərək bədənin enerji potensialını artırır və təhdidlərə 3 qat güclə cavab verməsinə şərait yaradır. STV xüsusi xəbərin qonağı olan türkiyəli professor Atəş Kara stresin həm də orqanizmdə olan gizli virusları üzə çıxardığını bildirib. Aslında yavaş yavaş gidiyor, şöyle gidiyor. İlk defa çıktığında çok ağırdı ama şimdi biraz daha bu bizim solunum yolu enfeksiyonu dediğimiz nezle şekline dönmeye başladı. Bazı çok büyüklerimizde, çok atalarda ve bazen çok küçük bebeklerde problem yaratır şekle doğru geldi. Biraz daha iyi. Ama şöyle diyelim, bugün için daha herpes gibi, herpesin bir özelliği vardır. Çocukken geçirirsin ağzında, dişinde, dilinde yaralar olur. Sonra gider yerleşir buradaki, şuradaki sinire. Orada durur. Üzülürsün, stres olursun, sıkıntı yaşar, dudakta uçuk olur. Herpes bunu yapar. Stresin potensial təhlükəsi ilə demək olar ki, hər gün üzləşirik. O, həmçinin qanda şəkərin miqdarının artmasına, damarların daralmasına, baş ağrılarına, həzm problemlərinə və yuxusuzluğa da səbəb ola bilir. Gözəllik qurban tələb edir, deyirlər. Bəs gözəlliyə görə canınızı fəda edərsinizmi? Əgər sizə desəm ki, demək olar ki, hər həftə istifadə elədiyiniz bir gözəllik proseduru canınıza nail olacaq, gedərsinizmi? Söhbət gel-laklardan gedəcək. İndi diqqətinizə maraqlı bir araşdırma sujeti təqdim edirəm. Diqqətlə izləyin, sonra qərar verin.
İsrailin Haaretz qəzetində dırnaq üçün gel-lak xərçəngə səbəb ola bilərmi adlı məqalə dərc olunub. Onun müəllifi Lev Gideon bildirir ki, gel-lak manikür proseduru zamanı istifadə olunan ultra-bənövşəyi lampalar insan orqanizminə zərərlidir. Məqalədə manikür prosedurlarının tez-tez təkrarlanması ilə dəri xərçəngi ehtimalı haqqında danışılır. Müəllif San Diego'dakı Kaliforniya Universiteti və Pittsburgh Universitetlərinin alimləri tərəfindən keçirilən Nature Communications adlı məşhur elmi jurnalda dərc edilmiş araştırmaya dikkat çekir. Tədqiqatda alimler insan ve sıçan hücrelerini Amerika Birleşmiş Ştatlarında bir çox dırnaq salonlarında istifadə edilen məşhur dırnaq lampasından radiasiyaya məruz qoyublar. Elde edilen məlumatlara göre hücrelerin təxminən 30% lampaya 20 dəqiqə məruz qaldıqdan sonra ölüb. Bəziləri isə yalnız zədələnib. Bununla belə Chapel Hill'dan olan dermatolog New York Times qəzetinə verdiyi müsahibədən tapıntıların istifadəsinin mümkünlüyünə şübhə etdiyini bildirib. O deyib ki, laboratoriyadakı hücrelər bəzi ətraf mühit zədələnməsindən qoruyan ölü hüceyrələrdən ibarət qalın xarici dəri təbəqəsi olan insan əlindəki hüceyrələrdən daha həssasdır. Lakin ultrabənövşəyi dırnaq qurutma maşınlarından müntəzəm istifadə edən insanlarda əl dərisi xərçəngin inkişaf riskini dəqiq müəyyən etmək üçün gələcəkdə geniş miqyaslı epidemioloji tədqiqatlara ehtiyac var, deyə o bildirib. Çox güman ki, bu cür araşdırmaları başa çatdırmaq və sonradan geniş ictimaiyyəti məlumatlandırmaq üçün ən azı 10 il vaxt lazım olacaq. Bundan əlavə araşdırmaya görə hüceyrələr 20 dəqiqə davamlı olaraq ultrabənövşəyi işığa məruz qalıb. Manikür proseduru zamanı isə bir insanın əli davamlı olaraq şüa altında qalmır. Bu fakt laboratoriyada aparılan sınaq ilə adi real həyat vəziyyət arasındakı fərqi nümayiş etdirir. Müxtəlif media orqanlarını təhlil etdikdən və ekspert rəylərini aldıqdan sonra belə bir nəticəyə gələ bilərik ki, qurutma lampalarından ultrabənövşəyi radiasiyanın təsiri nəticəsində melanomanın inkişaf ehtimalı əhəmiyyətsizdir. Yeni araşdırma ekspertlərdən çoxlu sayda cavab və şərhlər yaradıb. Məqalələrində bir çox müəllif eksperimentlərin çatışmazlığını qeyd edir, lakin eyni zamanda manikür proseduruna şüurlu yanaşmağa çağırır. Melanomanın inkişafı ilə bağlı statistika əhəmiyyətli bir artım göstərmir. Xarici media diqqəti ona yönəldir ki, gel-lakı qurutmaq üçün istifadə olunan lampalardan ultrabənövşəyi şüalanma ilə əlaqəli ola biləcək bir dənə də olsun dəri xərçəngi halı aşkar olunmayıb. Təbib 5 illik fəaliyyətinə həsr olunmuş tədbir keçirib. Tədbirdə nəyə nail olduqlarından, uğurlarından bəhs ediblər. Gəlin görək, Vüqar Qurbanov nələr haqqında danışıb, nələrlə fəxr edib, nələri jurnalistlərlə paylaşıb. Bugün təbibin 5 illik fəaliyyətinə həsr olunmuş hesabat tədbiri keçirilib. Tədbirdə təbibin icraçı direktoru Vüqar Qurbanov, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Millət Vəkili Cənab Əhliman Əmraslanov iştirak edib. Tədbir zamanı təbibin icraçı direktoru Vüqar Qurbanov bildirib ki, instrumental müayinələrin aparılması, mürəkkəb cərrahi prosedurların icrası üçün 2022-2023-cü illər ərzində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisələrinə 54 milyon manatdan çox məbləğdə avadanlıqlar alıb. Vüqar Qurbanov eyni zamanda ölkəmizdə tibbi turizmin vacibliyini də vurğulayıb. Tibbi turizmlə bağlı məqsədimiz odur ki, bir çox xarici ölkələrdən Azərbaycanımıza xarici vətəndaşlar səyahət etmək üçün, istirahət etmək üçün müraciət edirlər, gəlirlər. İndi biz bir çox ölkələrlə də bu sahədə əməkdaşlıq etmək üçün artıq ilkin planları hazırdır, müzakirələr gedib. Bir çox ölkələrin turizm şirkətləri ilə, müvafiq qurumları ilə artıq müzakirələrimiz gedib. Və istəyirik ki, vətəndaşlar əvvəllər digər ölkələrə tibbi xidmət üçün müraciət edirdisə, indi artıq Respublikamıza müraciət edib, eləcə bir şərait hazır olsun. Və ilk növbədə bunu yeni klinika üzərindən həyata keçirməyi düşünürük. Çünki yeni klinika həm şərait baxımından, həm də tibbi xidmətin keyfiyyəti baxımından, həm də təchizat baxımından bu sahəyə ilk növbədə uyğun olan tibb müəssisələrimizdəndir. Hazırda təbibin tabeliyində ümumilikdə 3046 tibb müəssisəsinin fəaliyyət göstərdiyini, onlardan 2834-ünün ilkin səhiyyə xidməti, 202-sinin ixtisaslı, 10-unun isə Respublika təyinatlı tibb müəssisələri olduğunu qeyd edən Vüqar Qurbanov, həyata keçirilən tibb müəssisələrinin laboratoriyalarının standartlaşdırılması layihəsi çərçivəsində təbibin tabeliyində fəaliyyət göstərən 78 tibb müəssisəsinin laboratoriyalarının tamamilə yeniləndiyini deyib. Zöhrə Yusubova, Səbuhi Mustafayev, SƏTV Xəbər. Göydən yağan nədir? Yağışdımı, qardımı, yoxsa bilinməz bioloji, kimyavi silahdımı? Məsələ burasındadır ki, balaca bir qızcığaz qar yiyəndən sonra xəstəxana olub.
Onun diagnozu zəhərlənmədir. Deyilənə görə zəhərlənməyinin səbəbi də qardır. Detallara baxaq. Rusiyanın Leningrad vilayətində gəzinti zamanı qar yiyən körpə xəstəxanaya yerləşdirilib, bu barədə yerli mətbuatda məlumat yayılıb. Verilən məlumata görə ötən gecə təcili yardım avtomobili yaşadığı mənzildən 1 yaş 4 aylıq qızı xəstəxanaya çatdırıb. Uşağa iki tərəfli pnevmotoraks və naməlum maddə ilə zəhərlənmə diaqnozu qoyulub. Ananın sözlərinə görə gəzintidən sonra uşağın tibbi yardıma ehtiyacı olub. O qızın yıxılaraq qar yediyini, bundan sonra xəstələndiyini bildirib. Hazırda polis faktla bağlı araşdırma aparır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son yenilikləri bizdən izləyin. Eyni zamanda sosial şəbəkələrdə də bizi izləyin, çünki ən maraqlı xəbərləri, burada olanları və bundan əlavə xəbərləri orada tapacaqsınız. TikTokda, Facebookda, Instagramda və YouTubeda hər birinizi gözləyirik. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.